Çok aziyet çekirik. Yolumuz yoktu. Neçe illerde komşu kentlerin hamısına yol çekilip. Bizde yol çekilmiyor. Çok çetinlik çekir yol satın. Kasıp kentti bura. Katımızı, sütümüzü biz aparıp pazarda satabilmirik maşınlarına. Hiç kim gelmir. Maşını olan da var, olmayan da var. Pis gündü. Beyləqan rayon Əmirzeydli kənd sakini 66 yaşlı təqaüdçü Akif Quliyev digər kənd sakinləri ilə birlikdə yol problemindən bezara gəldiklərini deyir. Verilişimizin qaynar xəttinə müraciət edən sakinlərlə bölgə müxbirimiz Novruz Vəliyev görüşüb və şikayətlərini işıqlandırıb. Uzun müddətdir ki, sözü gedən problemdən əziyyət çəkən sakinlər deyirlər ki, kənd yollarının bu vəziyyətdə olması onların yaşayış tərzini çox çətinləşdirir. Belə ki, kəndə nə taksi gəlir, nə də ki, təcili tibbi yardım maşını. Qış aylarında isə övladlarının məktəbə gedib gəlməsində də problem yaranır. Uşaqlar məktəbə çatana qədər üst başları tamamilə palçıq olur. Yay aylarında isə kənd ərazisindən keçən avtomobillərin tozundan kənddə durmaq olmur. Sakinlər bu problemləri ilə bağlı dəfələrlə aidiyyəti qurumlara müraciət etsələr də onların şikayətlərinə baxılmadığını bildirirlər. Mən bu kəndin müəllimiyəm. Kəndimizin yolları çox bərbat haldadır. İnanın ki, xəstələnəndə mərkəzdən bizə skoro da gəlmir. Çünki kəndə giriş, çıxış o qədər çətindir. Yollar bərbat haldadır. Uşaqlar məktəbə gəlib çata bilmirlər. Görürsən, valideyn qucağında gətirir və yaxud sapoqda gətirir, məktəbə çatanda ayrı ayaqqabı geydirir. Biz sizdən dönə-dönə xahiş edirik ki, bizim bu məsələmizi tezliklə həll eləyəsiniz. Çünki xəstələnirik, skoropumuş gəlmir, təcili yardım gəlmir. Gedirik, bazarlıq eləyirik, gəlmir. Əmirzeytdən Beyləqana gedirik 10 manata, amma rayon mərkəzindən 15 manata taksilər bizi gətirə bilmir. Kəndimiz kasıb camahatdır. Tapa bilmir, avtobusu yoxdur, nə bilim, çox şey yoxdur bu kənddə. Amma əsas məsələ yoldur. Yol o qədər bərbat haldadır ki, bayaq əvvəldə müəllimə dediyi kimi, gedirsən Beyləqana buradan 15 manat aparırlar. 15 manata. Oradan gedib istəyirsən bir taksini gələsən, deyirsən hara gedirsən soruşanda Əmirzeytdə deyir, yox, ora getmə. Ora getmirəm. Niyə deyir? Yolunuz yoxdur. Yolunuz yoxdur, maşınım dağılır. Özümüz də Allah haqqı neçə dəfə maşın alırıq, maşın dağılır, yol bərbat haldadır. 3 kilometr yol nədir ki bunu eləyəmirlər? O onun üstünə atır, onun üstünə atır, qalmışıq belə. Bizdən yuxarı kəndin, düz bizə çatınca 3 kilometrimizə qədər asfalt gəlir. Evlərinin sayı ara zərgarı cəmi 30 evdir. O 30 evə nə qədər asfalt çək? Bizdən aşağı Daşburun, aşağı 1-ci Şahsevən kəndi, 2-ci Şahsevən kəndi, bütün hər tərəfə var. Hər tərəfə var. Bir də bizdə yol yoxdur. Bu kəndə planda var ki, yol çəksinlər. Bu günə qədər o məmurlar gəlməyib və yolumuzu həll eləmirlər. Biz görün, özünüz çəkilişdə görürsünüz ki, bizim yollarımız nə burdadır. Xahiş edir aidiyyəti qurumlara, aidiyyəti orqanlara, aidiyyəti vətəndaşlara, aidiyyəti rəhbərlərə xahiş edir ki, artıq dərəcədə bizi nəzərə alsınlar. Hökumətimizin, dövlətimizin bu inkişaflı vaxtında, yaxşı vaxtında, sevincli vaxtında bizim bu yolları da əl gəzdirsinlər. Bizə də heç olmasa bir rahatçılıq versinlər ki, bizim də maşınlarımız sınıb dağılmasın. Bizim problemimiz yol problemidir. Xahiş edirik, aidiyyəti orqanlardan, aidiyyəti qurumlardan, vəzifəlilərdən, vəzifə sahiblərindən, nazirliklərdən bizim yolumuza baxsınlar, nəzərə gətirsinlər və bizə köməkləyib yolumuzu çəksinlər. Sözü gedən məsələyə Beyləqan rayonu Əmirzeydli kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Asif Muradov aydınlıq gətirdi. Gördüyünüz kimi daş və köhnə asfaltlaşmış yoldur. Yol tamamilə dağılıb. Bu yolu çəkmək, asfalt eləmək, yəni bizim imkanımız daxilində deyil. Bu ancaq dövlət proqramı əsasında çəkilməlidir. Bu proqramda 2021-ci ilin planında müəyyənləşdirilib. İndi bu ilin ortalarında, axırlarında yəqin ki, yol çəkiləcək, asfaltlaşacaq. Ümid edək ki, Əmirzeydli kənd sakinlərinin yolsuzluq problemi tezliklə öz həllini tapacaq.